Dəyərli dostlarım, poeziya sevərlər, yoxdur rədifli şeirimlə sizin görüşünüzə gəlmişəm. Vicdanın önündə mənlik dayanır. Vicdanın önündə mənlik dayanır. Mənliyin yoxdursa, vicdanın yoxdur. Bir ocaqda əmlik bişir, qaynayır. Həsrətlə baxırsan, hicranın yoxdur. Dünyanı dərk edib dərin düşünsən, demək, hardasa sən bir iş bilirsən. Kiminsə gözündən gülüş silirsən, sinəni bəzəyən mərcanın yoxdur. Dəryanın köksündə üzən gəmi tək, torpağın üstündə əsən zəmi tək, muğamın seygahı, zili, bəmi tək, boynuna sarılan cananın yoxdur. Şair olub şirin-şirin yazmasan, kən-kən olub dərin quyu qazmasan, kefli-kefsiz əhvalını sormasan, deyərdim ədəbin, ərkanın yoxdur. Mən Şirvanımın şir köklü nəriyəm, həm Şamaxlı, həm Bakılı səriyəm. Düşünsəm biraz ağıllı, biraz dəliyəm. Məni dərk etməyə imkanın yoxdur. Məni dərk etməyə imkanın yoxdur.